2 noyabr Azərbaycan Respublikasının Konstitusiya günüdür. Müstəqil Azərbaycanın Konstitusiyası 1995-ci ilin noyabrın 12-sində keçirilən referendumla qəbul olunub. Dövlətin əsas qanunu 1995-ci ilin noyabrın 27-sindən qüvvəyə minib. Artıq 25 ildir Azərbaycan noyabrın 12-sini Konstitusiya günü kimi qeyd edir. 1995-ci ildə qəbul olunmuş Konstitusiya müstəqil Azərbaycanın ilk, ümumilikdə isə Respublikanın 4-cü Konstitusiyasıdır. 1918-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cumhuriyyəti dövlətin əsas qanununu qəbul edə bilməmişdi. Azərbaycanın Konstitusiya quruluşunun tarixi isə SSR dövrünə təsadüf edir. Azərbaycanın ilk Konstitusiyası 1921-ci ilin mayın 19-unda 1-ci Ümum Azərbaycan Sovetlər Qurultayında qəbul olunub. Azərbaycan Sovet Sosialist Respublikası Konstitusiyasının 1921-ci il SSR Konstitusiyasına uyğunlaşdırılmış yeni redaksiyası 1925-ci ilin martın 14-ündə 4-cü Ümum Azərbaycan Sovetlər Qurultayında qəbul olunub. Azərbaycan Sovet Sosialist Respublikasının 1978-ci ilin aprelin 21-ində qəbul olunmuş son konstitusiyası da əvvəlki konstitusiyalar kimi SSR konstitusiyasına uyğunlaşdırılıb. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra yeni konstitusiyanın hazırlanması zərurəti meydana çıxıb. Bunun üçün Prezident Heydər Əliyevin rəhbərliyi ilə xüsusi komissiya yaradılıb. Konstitusiya layihəsi ümumxalq müzakirəsinə çıxarılıb. 1995-ci ilin noyabrın 12-sində referendumla müstəqil Azərbaycanın ilk konstitusiyası qəbul olunub. Müstəqil Azərbaycanın dövlət quruculuğunun əsasını təşkil edən ilk konstitusiya 5 bölmə, 12 fəsil, 158 maddədən ibarətdir. 2002-ci ilin avqustunda, 2009-cu ilin martında və 2016-cı ilin sentyabrında referendum yolu ilə konstitusiyaya əlavə və dəyişikliklər edilib. Azərbaycanda ilk konstitusiya məhkəmə nəzarəti orqanı olan Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi isə 1998-ci il iyul ayının 14-ündə yaradılıb. Kamil Əmirli, Baku TV.